Bugünkü mövzumuz article mövzusudur. The article isimlərin qarşısında işlənən və onları təyin edən köməkçi nitq hissəsidir. Leksik məna daşımadıkları üçün müstəqil şəkildə işlənə bilmirlər qətiyyən. Çünki biz cümlələrdə artiklı isimsiz qoya bilmərik. İngilis dilində iki növ article var. Indefinite article, və yaxud ən qeyri-müəyyən, definite article, müəyyən article. Bunların biz hamısını əlbəttə ki bilirik. Qeyri-müəyyən article nəyi ki bilirik, mən üzərində çox dayanmıram. Van ən əsas odur ki, van bir sözündən əmələ gəlib və dilimizə hər hansı bir şəklində tərcümə olunur. The indefinite article yalnız və yalnız sayıla bilən tək isimlərin qarşısında işlənir və iki forması var. Samit səslərin qarşısında bilirik bunu, teacher, an nest. Sait səslərin qarşısında an umbrella, an amazing trip və s. formasında işlənir. The indefinite article aşağıdakı hallarda işlənir. Bax, indi isə gəlin diqqətli olaq, çünki burada bizim bilmədiyimiz, keçmədiyimiz qaydalar da qarşımıza çıxa bilər. Nə vaxt biz ismin qarşısında qeyri-müəyyən article işlətməliyik? Ən birinci, haqqında ilk dəfə danışılan və bəlli bir insan və ya əşyanı göstərməməsi şərti ilə sayıla bilən tək isimlərin qarşısında işlənir. Məsələn, I saw an elephant while I was walking in the wood. Meşədə gəzərkən bir fil gördüm. I bought a woolen pullover to wear in the winter. Qışda geyinmək üçün yun kazak aldım, yəni yun kofta aldım. Artıq onsuz da biz onu bilirik ki, əgər bizim ismimizin qarşısında təyin varsa da, sifət durursa da, article sifətin qarşısına keçir. The house that we bought last week has a small round bass və s. Deməli, ilk dəfə danışdığımız və insan və ya əşyanın göstərməməsi şərti ilə sayılan tək isimlərin qarşısında. İkinci qayda, nə vaxt qeyri-müəyyən article işlənməlidir? İnsanların peşəsini, baxın müəllimlər, peşə, dini görüşünü və ya xarakterik özəlliyini bildirdikdə. Peşə, dini görüşünü və xarakterik özəlliyi. Məsələn, my father is a police officer, atam polis məmurudur, peşə bildirir. He is a naughty child, dəcəl uşaqdır, xarakterini bildirir. He is a Muslim, müsəlmandır, dinini bildirir. She has got a friendly face, mehriban bir siması var, görünüşünü bildirir. Bunu da yaddan çıxartmayaq. Üçüncü qaydamız, hər hansı bir insanı, əşyanı və heyvanı təsvir və ya izah etdikdə məlum məsələdir ki, bizdə burada həmin isim tək də olmalıdır. Məsələn, a doctor is a person who helps people who are ill. Həkim, yəni ümumiyyətlə biz deyirik ki, həkim xəstə insana kömək edən şəxsdir. Əhamə isə tool, çəkic bir alətdir. Biz burada və yaxud a wolf is a wild animal, canavar vəhşi heyvandır. Biz burada qeyri-müəyyənlik artiklından işlətdiyimiz sayıla bilən tək isimləri ümumi mənada nəzərdə tuturuq. Hansısa xüsusi bir həkim yox və yaxud hansısa bir çəkic, əlimizdə olan çəkic, stolun üstündə olan çəkic yox və yaxud da ki, a wolf deyəndə canavar, yəni ümumiyyətlə canavara aid olan heyvanat. Bax, bu mənada bunların qarşısında qeyri-müəyyənlik article işlənir. İsim aid olduğu sinifi bütövlükdə ifadə etdikdə. Fikir verin, yəni burada da isim aid olduğu sinifdə bütövlükdə, yəni xüsusi bir nəyisə göstərmir. Bu isim xüsusilə nəyisə göstərmir. Ümumi bir mənada verir. A person must drink at least 2 liters of water every day. Deyir, insan hər gün ən azı 2 litr su içməlidir. Ümumiyyətlə, hər bir insan mənasında. A house must be insured against the earthquake. Hər bir ev zəlzələyə qarşı sığortalanmalıdır. Söhbət burada hansısa xüsusi bir evdən yox. Ümumiyyətlə hər bir ev. A baby always needs care. Körpənin həmişə qayğıya ehtiyacı var. Hansı körpənin? Ümumiyyətlə, hər bir körpənin.
Beşinci qaydamız there is ifadəsindən sonra sayılan tək isim gəldikdə bunu tam yadda saxlayaq ki, there is ifadəsindən sonra bizdə sayıla bilən tək isim gəlirsə də biz onun qarşısında yalnız qeyri-müəyyən artikl işlədə bilərik. Yalnız və yalnız. Yəni, there is ifadəsində müəyyənlik artikl işlətmirik. Məsələn, there is a difference between sadness and depression. Kədər və depressiya arasında fərq var. There is a minor problem with the engine. Baxın, motorda kiçik bir problem var. Altıncı qaydamız, nida cümlələrində would əvəzliyindən sonra sayıla bilən tək isim gəldikdə bunu da keçmişik ki, əgər bizim nida cümləmiz would əvəzliyindən başlayırsa və burada cümlədə bizim sayıla bilən tək ismimiz gəlirsə də mütləqdir ki, burada biz qeyri-müəyyənlik artikl işlədik. Məsələn, what a lovely bouquet of flowers, nə gözəl gül buketidir. What a happy ending this is, bu nə xoşbəxt sondur. What a beautiful morning, nə gözəl bir səhər. 7-ci qayda, vaxt, məsafə, ölçü, qiymət ilə bağlı olan ifadələr qeyri-müəyyənlik artiklından işlənir. He was driving at 80 miles an hour when the car skipped. Avtomobil sürüşəndə 80 mil sürətlə hərəkət edirdi. An hour. Bu nədir? Bu vaxtdır. How much are those tomatoes? Bu pomidorlar neçəyədir? 3 euros a kilo. Kilosu 3 avro. My brother works 10 hours a day to buy a house. Qardaşım ev almaq üçün gündə 10 saat işləyir. Birincidə vaxt göstərdi. İkincidə ölçü göstərdi, üçüncüdə də yenə vaxt göstərdi. Ölçü göstərdi. 8. Like, xoşlamaq mənasında yox, bağlayıcı kimi mənasında. As, kimi, very, çox, olduqca, yaman, such, elə belə, quite, olduqca, lap, tamam, rather, olduqca, az, çox, xeyli, fairly, xeyli, tamamilə, really, həqiqətən, doğrudan sözlərindən sonra sayıla bilən tək isim gəldikdə, artıq indi biz burada bu sözlərdə özlərindən əvvəlmi, özlərindən sonra mı qeyri-müəyyənlik artikl götürməsinə diqqət etməliyik. Fairly sözü özündən sonra tək isim gəlirsə də artikl fairly'dən əvvəl durur. It is a fairly long walk, olduqca uzun gəzintidir. Onu kimi really, I made a really stupid mistake, doğrudan axmaq bir səhv etdim. Quite artiklı özündən sonra götürür. It is quite a long story, kifayət qədər uzun hekayədir. Razə özündən sonra da götürə bilər qeyri-müəyyənlik artiklı, özündən əvvəldə. Heç bir fərqi yoxdur. It's rather difficult question və yaxud it's a rather difficult question. Olduqca çətin sualdır. Quite artıq dedik ki, özündən sonra götürür. As özündən sonra gəlir onun artiklı. Like qeyri-müəyyənlik artikl, like-dan sonra işlənir. Deməli, biz qeyri-müəyyənlik artiklı bu ifadələrdə nə vaxt əvvəlcədən işlətməliyik, əzbər bilməliyik. Fairly, really, razə elə də olar, belə də olar. Bax, burada biz qeyri-müəyyənlik artiklı saç, burada saç yazılmıyıb, saç da özlərindən sonra götürür qeyri-müəyyənlik artiklı. Amma bağışlayın, fairly, really, razə özlərindən əvvəl götürür, razə özündən sonra da götürə bilər. Amma such, quite, as, like, bunlar isə yalnız özlərindən sonra götürür qeyri-müəyyənlik artiklı. 9-cu qaydamız 100, thousand, million, billion, dozen miqdar ifadə edən sayılardan öncə mütləq şəkildə bizdə qeyri-müəyyənlik artikl olmalıdır. Bu mütləqdir. Bəzən bizim testlərimizdə elə yazılır 100 və sadəcə olaraq qaydanı bilirik, amma diqqətsizlik edirik. Artıq gəlir səhv variantı çıxardır. 100 qarşısında heç bir rəqəm yazılmayıbsa da mütləq şəkildə onun qarşısında qeyri-müəyyən artikl işlənməlidir. A 100, a thousand, a billion, a million, a dozen. Dozen müəllimlər
12 dənəyə deyilir. Nəsə 12 dənədirsə, dozen deyilir ona. A billion people with no access to clean water. 1 milyard insanın təmiz suya çıxışı yoxdur. Və yaxud a million questions, hər birisini oxumuram artıq. A million questions, milyonlarla sual. A dozen volunteers, 12 könüllü. Bax, dozen sözünü yaxşı yadda saxlayın və onu 100, million, billion və thousand deməli saylarının sırasına salın. Bilin ki, əgər onun da qarşısında heç bir rəqəm işlənməyibsə, say işlənməyibsə də, tək başına olarsa da, onun qarşısında mütləq şəkildə qeyri-müəyyən artikel işlənməlidir, a dozen. Və bir daha deyirəm, dozen 12 dənə deməkdir. 10-cu qaydamız. Günün hissələrinin morning, afternoon, evening, night, yemək adlarının breakfast, lunch, dinner, supper, ay adlarının, fəsil adlarının və eləcə time sözünün qarşısında hər hansı bir təsviri təyin işləndikdə. Gəlin bu qaydanın üzərində bir daha dayanaq. Əgər bizim, bax burada sadaladığım sözlərin qarşısında heç bir təsviri təyin yoxdursa, yəni sifət yoxdursa da sizə belə lap açıq deyim, təsviri təyin deyəndə nəyi nəzərdə tuturlar? Yəni onların qarşısında onları təsvir edən heç bir sifət işlənməyibsə də heç bir artikel lazım deyil. Heç bir artikel. Məsəl üçün, it is morning, səhərdir. Amma əgər bax bu sadaladığımız sözlərin qarşısında təsviri təyin varsa da artıq qeyri-müəyyən artikelin işlənməsi mütləqdir. Məsələn, I thought I was going to sleep after spending a sleepless night. Baxın, eləcə night olsaydı, heç bir artikel işlətməzdim. Amma deyir ki, yuxusuz gecə, yuxusuz bir gecə. Artıq gecə sözünün qarşısında onu təsvir edən bir təyin durubdur, yəni sifət var. Deməli, qeyri-müəyyən artikelin işlənməsi mütləqdir. Və yaxud, gəlin yemək adlarını. Biz gözəl bilirik ki, bizim ifadələrimiz have breakfast, have dinner, have supper, have lunch, heç bir artikel yoxdur. Amma əgər onların qarşısında təsvir durubsa da, təyin durubsa da mütləqdir. Məsəl üçün, a wonderful breakfast. Eləcə deyərəm, I had a breakfast. I had breakfast. I had breakfast. Mən səhər yeməyini yedim. Bu heç. Burada artikel lazım deyil. Ancaq mən gözəl bir səhər yeməyi yedim. Gözəl sözü var bu yemək adının qarşısında. Qeyri-müəyyəni artikel mütləqdir. I had a wonderful breakfast. Sonra ilin ayları. İlin ayları bilirik ki, məlum məsələdir ki, onlar heç bir artikel götürmür. Artikellə işlənmir. Amma burada da əgər onların qarşısında sifət durubsa, artikel lazımdır. Məsələn, I was born in Istanbul City on a cold January. Soyuq bir yanvarda İstanbul'da anadan oldum. Time sözü. Time sözü sayılmayan isimdir. O qeyri-müəyyəni artikellə işlənmir. Burada da qarşısında sifət durubsa da artikel lazımdır. It was a good time. Hətta bizim ifadəmizdə var axı. Have a good time. Yaxşı vaxt keçirmək. Fəsillər. A cold spring means a hot summer. Soyuq bir bahar, isti bir yay deməkdir. Ümumiyyətlə fəsillərin qarşısında qeyri-müəyyənlik artikel işlətmək olmaz. Burada da yalnız o zaman işlədirik ki, onların qarşısında təsviri təyin olsun. 11-ci qaydamız. İxtisar olunmuş. Bax, bu qaydanı biz heç vaxt sizinlə keçməmişik. Burada diqqətli olun. İxtisar olunmuş adlarda ilk hərfin tələffüzünün sait və ya samit olmasından asılı olaraq. Məsələn, baxın birinciyə ixtisar olunmuş addır. S, biz bunları hərf necə deyərik? S, A, T. Birinci hərfimiz nə ilə başladı? Saitlə S. S saitlə başladığına görə deyirik N, S, A, T qızəm. Və yaxud GPS, samit səslə başlayır. GPS device. A FIFA official.
An FBI agent. An MRI test. A NASA employee. Arada, bax, indi mən sizə burada bir şeyə diqqət edeyim. Burada sadaladıqlarımın hamısı verilmiş sözlərin ilk hərfləridir və ixtisar olunmuşdur. Sadəcə olaraq ilk hərflər işlənir. İlk hərfin sait və yaxud samit səslənməsindən asılı olaraq biz onların qarşısında ya an artiklı ya da ə artiklı işlədirik. İndi axırıncıya baxın, NASA. Burada iş orasındadır ki, NASA'da ilk hərflərin qısaldılmış ilk hərflərdir. Amma artıq bu söz əslində N hərfi deməliyəm də, mən deməliyəm N-A-C-A, amma elə deyil. Artıq NASA sözü elə bir söz kimi nəzərə alınır. Qısaldılmış hərf kimi yox, söz kimi nəzərə alınır. Ona görə də elə onu söz kimi oxuyurlar, a NASA employee. Yadda saxlayaq bunları. Most common expressions used with the indefinite article. Bunu artıq siz özünüz əzbər öyrənməlisiniz ki, ən çox istifadə olunan qeyri-müəyyənlik artiklından ifadə olunan ifadələr. All of a sudden, a grain of truth, an hour and a half, half an hour, as a matter of fact, as a result, as a rule, as a whole, at a glance, at a time, at an early age və s. Bunların hamısının üzərində bir-bir dayanıb oxumuram. Özünüz çox gözəl bunları oxuyursunuz və əzbərləyirsiniz. Örnək sualımıza gəlin baxaq, müəllimlər. In which of the following sentences is the indefinite article a misused? Aşağıda verilmiş cümlələrin hansı birində deməli verilmiş qeyri-müəyyən artikel səhv işlənibdir? A variantı həmişə burada deməli daha qabarıq şəkildə göstərirlər, Y variantı göstərilibdir. Gəlin baxaq sadəcə olaraq bütün cümlələrə bir-bir. A variantına baxaq. I am going to have a nice leisurely breakfast tomorrow. Bəli, breakfast artikellə işlənməz, eləcə have breakfastdir, amma artıq bunun qarşısında sifət var, nice, deməli, artiklını işlətməliyəm. B-yə baxaq. A person who teaches children something should be patient. Uşaqlara nəsə öyrədən insan gərək səbirli olsun. Ümumiyyətlə deyir uşaqlara nəsə öyrədən, uşaqlara dərs keçən insan, ümumiyyətlə bir hansısa xüsusi bir insan nəzərdə tutulmur. Burada ümumiyyətlədən danışırıq, ona görə də qeyri-müəyyən artikel mütləq olmalıdır. C variantına qualifying for the Olympics represents an incredible moment in an athlete's life. Bəli, inanılmaz bir an var idi deyir idmançının həyatında. An sayıla bilən tək isimdir. Olmalıdır an artikli. Adı isim. Life sayıla bilən isimdir. Olmalıdır burada artikli. Deyə baxaq. His parents have a combined annual income of less than $35,000. Burada a combined annual income gəlir. Artikelin işlənməsi doğrudur. Amma Y variantına baxın. The company's excellent marketing has resulted in an enormous international success. Müəllimlər, success sayılmayan isimdir, uğur deməkdir. Və bu bizim, mən bayaq hansı isimləri sadaladım ki, onların əgər qarşısında təyin olarsa da biz qeyri-müəyyən artikel işlədirik. Mən onları artıq sadaladım. Success sözü sayılmayan isim yox idi orada. Ona görə orada sayılmayan isimlər hansılardırsa bilindi bizim üçün. Ona görə də elə hər hansı bir sayılmayan ismin qarşısında təsviri təyin olduğu üçün mən ora qeyri-müəyyənlik artikli yazım. Bu əlbəttə ki, yanlışdır. Hansılara lazımdır bizə qaydada verilir. Success sözü orada yox idi. Deməli, Y variantında qeyri-müəyyənlik artiklinin işlənməsi yanlışdır. Örnək sual, gəlin buna da baxaq.
Which of the given explanation is illustrated wrongly in terms of the indefinite article usage? Aşağıda verilən izahların hansı birində qeyri-müəyyən artiklın istifadəsinin izahı səhv verilmişdir? A variantı, a və yaxud an meaning one, referring to a single object or person or a single unit of measure. Deyir, a və yaxud an artiklı bir mənasını verir, təkdə olan əşyanı və yaxud insanı, personu göstərir və sayılı və yaxud da ki, bir sinifə aid olanı göstərir. Bəli, bu doğrudur. B variantına baxaq. As used with the names of days and weeks when not referring to any particular day. Artiklı deməli günlərin, həftənin adları ilə işlənir. Nə vaxt ki, hansısa xüsusi bir günü göstərmir. Bəli, biz deyil, məsəl üçün deyirik, ədəyik. C variantı, a və yaxud an is used to refer to something is already known to the speaker, listener, writer or reader. A və yaxud an artiklı deyir, artıq danışana, dinləyənə, yazana, oxuyana məlum olan vaxtı göstərilir. Əlbəttə ki, yox. Əgər biz danışdığımız isim haqqında sizin də, mənim də, oxuyanın da, danışanın da məlumatı varsa da, onun qarşısında artıq biz müəyyənlik artikl işlətməliyik. Ona görə də C variantı elə yanlışdır. Amma D variantına da baxaq. A is used with singular nouns after the words what, rather, quite and such. Artiklı what, rather, quite və such sözlərindən sonra sayıla bilən tək isim gəlirsə, bunlardan sonra işlənməlidir. Bəli. Qeyri-müəyyənlik artiklı what, rather, quite, such-dan sonra gəlir sayılan tək ismin qarşısında. Y variantı, and is used to indicate any non-specified member of a group or category. Bəli, deyir ki, non-specified, yəni ki, xüsusi olmayan, bir sinifə aid olan, bir kateqoriyaya aid olanı göstərmək üçün an artikl işlənir. Bu da doğrudur. Bayaq dedik, məsəl üçün, a doctor is a person. Bax, burada a doctor nə idi? Bu, həkimlər qrupuna aid olan ümumiyyətlə biz həkimlər haqqında danışanda elə dedik də, həkim haqqında. Biz burada xüsusi hansısa bir həkim haqqında bunu demirdik. Bu bizim müəyyənlik, qeyri-müəyyənlik artikla aid olan qaydamız. İndi isə müəyyənlik artikla aid olan qaydamız. The definite article that, o və siz bu işarə əvəzliyindən əmələ gəlib, yalnız bir forması z var. The definite article həm sayılan, həm sayılmayan, tək və cəm isimlərin qarşısında işlənə bilir və iki şəkildə tələffüz olunur. Samit səslə başlayan isimlərin və ya təyinin qarşısında z kimi, the difference, the university, the white car. Sait səslə başlayan isimlərin və ya təyinin qarşısında the umbrella, the old friend və s. Bəri başdan deyim ki, belə incəliklər bizim testlərimizdə yoxdur, amma biz bunu mütləq şəkildə bilməliyik. Hansı hallarda biz müəyyənlik artiklı mütləq işlətməliyik? Hər hansı bir isim haqqında ikinci dəfə və ya daha sonralar bəhs edildikdə bilirik biz bunu. İlk dəfə hər hansı bir ismi biz dilimizə gətiririksə, o bizdən ötürü məlum məsələdir ki, sayılan tək isimdən söhbət gedir. O bizdən ötürü qeyri-müəyyəndir. Qeyri-müəyyənlik artikl işlənir. Amma həmin ismi ikinci səfər biz artıq təkrarlayıbsa da, artıq biz onunla birinci səfər tanış olmuşuq. Müəyyənləşib o bizdən ötürü. Ona görə də müəyyənlik artikl işlənir. Məsələn, I bought a book last week, a book, but I have not read the book yet. Geçən həftə bir kitab aldım, hansısa bir kitabda, amma deyirəm, hələ oxumamışam. Kitabı, hansı kitabı? Keçən həftə aldığım, artıq müəyyənləşir. Bütün nümunələrin üzərində dayanmıram. İkinci qaydamız, nəqliyyat sistemindən, əyləncə və xidmətlər, media, müəssisə və ya idarələrdən bəhs edərkən sayıla bilən tək isimlər işlədilir. Bura əsas aşağıdakılara aiddir. Bəli, bunları bir baxın, görün nə deyir? Nəqliyyat sistemindən, əyləncə və xidmətlər, mediadan, müəssisə və ya idarələrdən bəhs edərkən onlar əgər
sayıla bilən tək isimdirsə, burada biz onların qarşısında müəyyənlik article işləyirik və əsasən hansılardır? Buyurun. The police, the village, the radio, the post office, the theater, the stadium, the city center, the fire brigade, the country, the zoo, the airport, the cinema, the capital, the gallery, the bank, the dentist, the army, the bus stop, the park, the budgets. Üçüncü qaydamız. D, üstəgələk sifət bir insan qrupunu təmsil edirsə, bunu da artıq bilirik ki, isimləşmiş sifətlər müəyyənlik article işlənir və onlar cəmdədir. The elderly, yaşlılar, the rich, zəngillər, the unemployed, işsizlər, the young, gənclər, the homeless, evsizlər, the poor, kasıblar və s. The old should be respected, yaşlılara hörmət edilməlidir və s. Dördüncü qaydamız, sifətin üstünlük dərəcəsi, sıra sayları, only, next, last, same, right, very və wrong üstəgəl noun kimi sözlərlə. Mütləq. Hətta siz burada diqqət edin. Very, very'ə diqqət edin. The very. Üstəgəl isim. This is the first time I've ridden a horse. İlk dəfədir ki, ata minirəm. Bilirik ki, sıra sayıların qarşısına müəyyən article işlənir. What is the right answer? Düzgün cavab hansıdır? Right, düzgün, mütləq Z olmalıdır. You are the only person I can tell. Deyə biləcəyim tək adamsan, the only. When is the next train to Cambridge? Cambridge'də bir sonraki qatar nə vaxtdır? The bloodiest wars, bloodiest sifətin üstünlük dərəcəsidir. Baxın, the very last moment. She always leaves her homework to the very last moment. Ev tapşırığını həmişə son ana saxlayır. Burada biz verini ən axırıncı vaxtda saxlayır. Bax, o mənada işlədirik. The very last moment. They have the same surname. The same bilirik ki, müəyyənlik article işlənir. Yəni, burada mən sizin diqqətinizi the very'ə yönətmək istəyirəm. Diqqətli olun. Key point. Most özündən sonra isim gələrsə, sifətin üstünlük dərəcəsi deyil. Kəmiyyət kateqoriyası kimi çıxış edir. Bir çox, xeyli, çox, əksəriyyət kimi anlam ifadə edir və Z article işlədilmir. Qayda çox asandır. Mostdan sonra isim görürüksə article yoxdur. Mostdan sonra sifət görürüksə müəyyənlik article olmalıdır. Çünki bu artıq sifətin üstünlük dərəcəsi olar. Burada bizə key point nəzərimizə çatdırır ki, əgər siz mostdan sonra isim görürsünüzsə müəyyənlik article işlətməyin. Most people who lose weight regain it in a very short time. Yəni, kilo verən insanların çoxu qısa zaman içində yenə kilo alır. Bir dənə də key pointimiz sıra sayı. Və nazə, one more, başqa bir, yeni bir kimi anlam ifadə etdikdə ənənlə işlənir. Məsələn, baxın, ay müəllimlər, burada bunu yazıb, sonra bizə gətiribdir sıra sayı. İndi mən bunu sizə burada nümunənin üzərində izah edəcəm. Nümunəyə baxın. Let me give you a third option, my friend. Sənə üçüncü bir seçim verim. Müəllimlər, və yaxud qoyu bir cümləni də oxuyum. I hope you won't need a second reminder. Ümid edirəm, ikinci bir xatırlamaya ehtiyacın olmayacaq. Gəlin, burada mən sizinlə bir dayanım. Third nədir? Sıra sayı. Second nədir? Sıra sayı. Biz bilirik ki, bizim İngilis dilində sıra sayıları müəyyənlik article işlənir. Bəs axı niyə nümunədə third qeyri-müəyyənlik əylə işlənib, second qeyri-müəyyənlik article işlənir? Çünki burada bu sıra sayı, görürsünüz, deyir sıra sayı, another, one more, başqa bir, yeni bir kimi anlam ifadə etdikdə. Çünki burada bu sıra sayıları başqa bir, yeni bir mənasını verir. Deyir ki, let me give you a third option, my friend. Sənə üçüncü bir seçim verim. Üçüncü nə?
daha üçüncü bir. Bax, burada tərcümədə düzgün verməyiblər. Burada desəm ki, sənə üçüncü bir seçim verim. Yani ki, birincini, ikincini vermişəm, üçüncünü də verirəm. Yox, assert optionu deməkdir ki, müəllimlər, üçüncü səfər də üçüncünü verirəm. Daha bir üçüncü seçim. Üç dəfə seçimsiz artıq. Əlavə olaraq daha bir üçüncü seçim verirəm. O mənada. Və yaxud I hope you won't need a second reminder. Ümid edirəm ikinci bir xatırlamaya ehtiyacın olmayacaq. Yəni əlavə bir xatırlamaya, daha bir xatırlamaya, başqa bir xatırlamaya bu mənada. Əgər sizdə sıra sayı mənasına görə başqa bir, əlavə bir, yeni bir mənasını verirsə də, artıq bu sıra sayının qarşısında qeyri-müəyyənlik artikl işlənir. Müəyyənlik artiklı yox. Məsəl üçün, mən burada birinci cümlədə desəydim ki, let me give you the third option, my friend. Dostum, gəl sənə üçüncü seçim verim. Bu deməkdir ki, birinci, ikincini vermişəm, indi üçüncü seçimi verirəm. Amma burada bu mənanı vermir, assert işlədəndə. Assert option deyəndə, yəni ki, artıq mən sənə üç seçim vermişdim. Əlavə olaraq yenə üçüncü seçimi verirəm. Əlavə olaraq başqa bir üçüncü seçim verirəm. Bu mənada. Aşağıdakı söz birləşmələri first, second, third sıra sayıları ilə yazılmasına baxmayaraq artiklsız işlədilir. Bu söz birləşmələri biz əzbər bilməliyik. At first hand, ilk ağızdan, birinci əldən. Come first, birinci gəlmək. Come feilindən sonra. First burada, come the first demirik. Come first, birinci gəlmək. On second thoughts, təkrar, daha yaxşı düşünəndə. At first sight, ilk baxışdan. Second to none, ən yaxşı, rəqibsiz. First come, first served, ilk gələn olar, ilk gələn alar, ilk gələn qazanar. Bax, bu mənada. Free ticket will be given out on a first come, first served basis. Pulsuz biletlər ilk gələnə alar əsasında görə veriləcək. Yadda saxlayaq ifadələri. 5-ci qaydaya baxın. Mütləq şəkildə 5-ci qaydaya baxın, biz bunu bilirik. Tək varlıqları bildirən isimlərlə bilirik ki, müəyyənlik artikl işlənir. The sun, the Quran, the earth, environment, the horizon, the future və s. və ilaxır. Bunların hamısını bir-bir nəzərdən keçirmək lazımdır. The captain checked the position of the northern star to determine the location of his ship. Kapitan gəmisinin yerini müəyyən etmək üçün şimal ulduzunun yerini kontrol etdi, yəni nəzarətdə saxladı. The Northern Star. İnternet, mütləq şəkildə, internet bir dənədir, the internetdir, yadda saxlayan. The environment, ətraf mühit bir dənədir. Key point-a diqqət eləyək, mütləq key point-a baxmalıyıq. Baxın, müəllimlər, space sözü. Space sözü fəza, kosmos anlamında z ilə işlədilməz. Lakin boş yer, boşluq anlamında z ilə işlədilir. Məsələn, who was the first man to go into space? Kosmosa çıxan ilk insan kimdir? Burada space, kosmos mənasında da artikl lazım deyil. Amma I am not a good driver. So I can't park the car if the space isn't big enough. Yaxşı sürücü deyiləm. Ona görə də yer kifayət qədər böyük deyilsə, maşını park edə bilmərəm. If the space isn't big enough. Yəni ki, boş yer. Kifayət yer, yer deməkdir, boş yer deməkdir. Boş yer mənasında müəyyənlik artiklı işlənir. Örnək sualımıza baxaq. In which of the following sentences options does the indefinite article modify a pronoun? Aşağıda verilmiş cümlələrin hansında müəyyənlik artikl əvəzliyi təyin edib. Əvəzliyi təyin edib.
D variantı bizə verilibdir cavabı. D variantı. The one in front of my house is different from the others. Əvəzliyi burada müəyyənlik Z artiklı. Nə vaxt əvəz edib? The one və the others. Gəlin digərlərinə baxaq. A variantından. The signing of the peace treaty was a historic event. The signing isim əvəzlik deyil, signing. The peace əvəzlik deyil. Bir variantında rebel armies have taken control of the radio station. Radio station əvəzlik deyil. The school raises money by organizing fundraising events. The school əvəzlik deyil, isimdir. Y variantında I went through the items on the list one by one. The items əvəzlik deyil, the list əvəzlik deyil. Düzgün variantımız D variantı. K point C. Əgər dənizçi, sərnişin və ya heyət olaraq dənizə açılmaq anlamı ifadə edirsə, Z işlədilir. Lakin dəniz kənarında olmaq, dənizdə üzmək və yaxud dənizə getmək kimi anlamlar bildirirsə, Z işlədilir. Gəlin bir daha deyək. C. Dəniz. Dənizçi, sərnişin və ya heyət olaraq dənizə açılmaq anlamı ifadə edirsə, Z işlədilir. Amma dənizin kənarında olmaq, dənizdə üzmək, dənizə getmək mütləqdir Z artiklı. Məsələn, there are two little children swimming in the sea. Dənizdə üzən iki balaca uşaq var. In the sea, dənizdə üzən. Do you see those boats on the sea? Dənizdəki o qayıqları görürsən. We finally sighted land after we had been for a week at sea. Baxın müəllimlər. We finally sighted land after we had been for a week at sea. Görürsünüz, burada yoxdur artikl. Bir həftə dənizdə qaldıqdan sonra nəhayət qurumunu gördük. Dənizə açılırdı də, anlam bizdə dənizin içində, anlam. Və yaxud, when I was sitting near the sea, burada deyir dənizin kənarında oturanda, dənizin kənarında oturanda sesi. I saw a ship at sea. Dənizdə bir gəmi gördüm, dənizin içində, dənizdə. Baxın, siz diqqət edin, necə fərqlənir? Dənizin kənarında near the sea, dənizin içində at sea. 6-cı qaydamız. Müəyyənlik Z artiklından sonra sayıla bilən tək isim gələndə bütöv bir sinifi ifadə etdikdə. Məsələn, the washing machine has made life easier for housewives. İndi gəlin burada sizə belə bir izahat verim. Müəllimlər, ümumi mənada, əgər biz sayıla bilən ismi ümumi mənada işlətmək istəyiriksə də, təkdə biz onu müəyyənlik artiklından işlətməliyik. Eyni anlamı bizə həmin o sayıla bilən ismi cəmdə də işlətməyimiz eyni mənaya gətirib çıxardır. Təkdə müəyyənlik artiklından işlənən, yenə deyirəm müəllimlər, ümumi mənada nəzərdə tuturamsa da, xüsusi bir məna burada yoxdur. Xüsusilə nəyi isə göstərmirəm. Hər hansı bir ismi bütöv bir sinifə aid edirəmsə də, təkdə müəyyənlik Z artiklından işlənməlidir və yaxud onun cəm forması işlənməlidir. İkisi də eyni şeydir. Məsələn, the washing machine has made life easier for housewives. Eyni ilə deyə bilərəm ki, washing machines has made life easier for housewives. Paltar yuyan maşın evdar qadınların həyatını asanlaşdırdı. Belə də the washing təkdə bir sinifə aiddir də, paltar yuyan maşını mən deyəndə, ümumiyyətlə bütün paltar yuyan maşınları nəzərdə tuturam. Təkdə işlədirəmsə, ümumi bir mənanı, bir sinifi ifadə edirəmsə, müəyyənlik Z artiklından işlədirəm və yaxud həmin ismi, həmin mənada cəm formada da işlədə bilərəm. The heart pumps blood around the body. Ürək vücuda qan pompalayır və yaxud ürək hearts pumps. The heart və yaxud hearts eyni anlamdır. The camel is called the ship of the desert. Dəvə səhranın gəmisi adlanır və yaxud camels are called the ship of the desert. Dəvələr səhranın gəmisi adlanır. Və s. və ilaxır. Bir daha deyirəm.
Nə vaxt mən, yadda saxlayın, ümumi bir sinifi ifadə etmək üçün ya biz sayıla bilən tək ismi müəyyənlik Z artiklından ifadə etməliyik, ya da həmin ismin cəm formasıyla ifadə etməliyik. Məna eyni mənadır. Yaddan çıxartmayın. 7-ci qaydamız. Millət adları müəyyənlik Z artiklı aşağıdakı şəkildə işlənir. The English, ingilislər, the Spanish, the French, the Dutch və s. bunları bilirik. Yuxarıdakı isimlərin tək halı aşağıdakı şəkildə işlədilir. Onları biz, bax, burada the English, ingilislər, the British, Britaniyalılar və s. cəmdədir. Təkdə işlətmək istəyiriksə, biz onları mən və yaxud woman sözündən işlətməliyik. An Englishman, İngilis, yəni bir İngilis kişi, a Frenchman, an Irish woman, a Dutch woman. Sonu I, S, I, S, H, C, S, CH ilə millət adları təkdə an artiklı, cəmdə isə Z artiklı işlənir. Eyni zamanda bu millət adlarını person sözü ilə də düzəltmək mümkündür. Məsələn, a Japanese, Yapon, bir Yapon. Kişi mi, qadın mı bilmirəm, kişi də ola bilər, qadın da ola bilər və yaxud a Japanese person. Amma cəm forması the Japanese, Yaponlar. A Portuguese person, the Portuguese. A Chinese person, the Chinese və s. Digər millət bunlar hansılardır? Əgər bunların sonu ESE, SH, CH ilə bitirsədir. Digər millət adları isə təkdə an artiklı işlənir. Cəmdə həm müəyyənlik Z artiklı götürməlidir, həm də özləri cəmlənməlidir, S götürməlidir. An Azərbaycanis, Azərbaycanis, a Turks, a Swiss, an Italians, an Afghans, a Russian, the Russians. Bütöv ailə nəzərdə tutulduqda soyadı cəm şəkildə işlədilir və önündə Z artiklı yazılır. Bunu bilirik. The Whites məsəl üçün. 9. Musiqi alətlərində ifa etmək, çalmaq anlamında bacarıq ifadə etmək üçün play sözündən sonra. Bu çox asandır. Bunu da bilirik. Play sözündən sonra musiqi aləti gəlirsə də müəyyənlik Z artiklı olmalıdır. Məsəl üçün play the piano. Sonra sıradağlar və adalarla qrup halında. Bəli. Qrup yalnız və yalnız dağlar və adalar qrup halındadırsa, bir neçə dağ silsiləsidir. Bir neçə adanın birləşməlisidir. Orada bəli, müəyyənlik Z artiklı ilə işlənir. Yox, bir tək dağ zirvədirsə, bir tək adadırsa, müəyyənlik Z artiklı olmur. The Rocky Mountains, the Andes, the Caucasus, the British Isles və s. 11. Çay, dəniz, göl, okean, kanal, boğaz və körfəz adları ilə müəyyənlik Z artiklı işlənir. Üzərində dayanmıram. Bunlar keçdiklərimizdir. Özünüz sonra bir məsəl üçün rivers deyir çaylar. Çayların adlarını oxuyaq. Bəlkə burada indiyənə qədər eşitmədiyimiz hansısa bir çayın adı var. Dənizlər, göllər və s. Amma 12-ci qaydaya baxın. Yarımada və səhra, körpü və gəmi adları ilə. Məsələn, The Balkan Peninsula, Peninsula yarımada deməkdir. The Kola Peninsula, yadda saxlayın. Bax, burada indi onu biz artiklın işlənməyən hallarını keçəndə keçəcək, yenə də deyim. Əgər sizdə Peninsula yarımada sözü varsa da mütləq şəkildə Z artiklda olmalıdır. Yarımada sözü olmasa Peninsula artiklda olmur. Desert, səhralar, the Kalahari Desert, the Sahara, the Gobi, bridge, körpülər, the Bosphorus Bridge, the Brooklyn Bridge. Amma istisna artiklsız London Bridge, Tower Bridge, Waterloo Bridge. Bax, bu üç körpünün yanında müəyyənlik Z artiklı yoxdur. Bunu istisnalara diqqət edin. Testlər 90% həmişə istisnaların üzərində qurulur. Gəmi adları. Gəmi adları mütləq şəkildə ad ifadə edirsə də, gəminin özünün adı varsa da,
müəyyənlik Z artiklını işlənir. The Queen, Mary, The Titanic, The Queen Elizabeth. 13-cü qaydamız qazet, kitab adları, kinoteatr, teatr, qalereya, muzey, otel və təşkilat adları müəyyənlik Z artiklını işlənir. Məsələn, newspapers, qazetlərin adları, The Times, The Economist, The Guardian, The New York Times. Kitabların adları, book titles, The Lord of the Ring, The Yaprak Dökümü. Kinoteatrlar, The Nizami Sinema, The Odeon Sinema, teatrlar, The Theatre Royal, qalereyalar, muzeylər, otellər, təşkilatlar, təşkilatlara diqqət edin. The European Union, The United Nations, The BBC, The Red Cross, The British Council. 14-cü qaydamız sifət, üstəgələk isim və yaxud isim of isim konstruksiyası. Adjective plus noun və ya noun plus of plus noun formasında olan xüsusi isimlərə və özəl adla bilinən tarixi tikililərlə müəyyənlik Z artiklı işlənir. Məsələn, The National Gallery. Sifət, bağışlayın, isim of üstəgəl isim. Yəni, burada xüsusi isimlərdən söhbət gedir, müəllimlər. Xüsusi isimli adlardan söhbət gedir. The Tower of London, The Great Wall of China, The Statue of Liberty. Historical buildings, tarixi tikililər. The Pyramids, The Kremlin, The Odeon Cinema, The Pentagon, The Grand Bazaar və s. Gəlin örnək sualımıza baxaq. In which of the following sentences is the definite article the misused? Aşağıda verilən cümlələrin hansı birində müəyyənlik Z artiklı səhv işlənmişdir? I spent a couple years sailing across the Pacific Ocean in a small sailboat. Bizdə burada sual müəyyənlik Z artiklından verilibsə də, A variantında The Pacific Ocean, hər bir şey doğrudur, okeanlar Z ilə işlənir. B variantı, The Middle East is going through a process of a long and three-course conflict. Doğrudur, Orta Şərq, The Middle East. C variantına baxaq. Hurricane Ophelia can still do considerable damage when it reaches British Isles. Britaniya adaları. Adalar qrup şəklindədirsə, mütləq şəkildə müəyyənlik Z artiklı lazım idi. Burada olmalıydı, it reaches the British Isles. Səhv olan C-dir. D variantı, the Western Front in France, doğrudur. The Alps, Alp dağları sıra dağlardır, doğrudur Z-lə işlənməsi. The North Sea, Şimal dənizi, dənizlər müəyyənlik Z artiklının işlənməsi doğrudur. Y variantı, after months of droughts, the rivers begin to flow again in the Kalahari. Səhradır, Kalahari səhrası, səhralar müəyyənlik Z artiklından işlənir. Bu da doğrudur. 15-ci. Coğrafi bölgələr və cəhətlərlə. Geographical regions. Baxın, The Middle East, Orta Şərq. The Far East, uzaq şərq. The Arctic, the South Pole, the North Pole, the Northern Hemisphere, the Southern Hemisphere. Müəyyənlik Z artiklı, points, qütblər, the North, the South, the East, the West və yaxud hər hansı bir ölkənin əgər şərqi, cənubi, nə bilim, şimalı göstərilirsə, the South of Turkey, Türkiyənin cənubu, amma əgər North, South sözlərindən, East, West sözlərindən sonra ölkə adı gəlirsə də article işləmir. Məsələn, Southern Turkey. The North of Azərbaycan, Azərbaycanın şimalı, amma Northern Azərbaycan, şimali Azərbaycan. Bizdə deməli, cəhətlər özləri müəyyənlik Z artiklından işlənir. Bildiklərsə North, South, East, West və yaxud da ki, hər hansı bir ölkənin özünün içində şimalını, cənubunu göstərmək istəyiriksə, yenə də Z ilə işlənir. Amma əgər
cəhət bildirən sözlərdən sonra hər hansı bir ölkə adı gəlirsə də artikel işlənmir. Cəhətlər ardıcıl sadalandıqda, sonlarına ön şəkilçisi artırıldıqda və from to ifadəsi artikel ilə işlənmir. From to'dan sonra. Məsələn, əgər sadalayırlarsa, the reference point in the compass north, south, east and west deyir. Kompasda şimal, cənub, şərq və qərb olmaq 4 cəhət var. Nə etdik? Burada sadaladıq. Artikel lazım deyil. The city stretches nearly 10 km from east to west. From to ifadəsi varsa da artikel işlənmir. Şəhər şərqdən qərbə təxminən 10 km uzanır. South Eastern Spain, yəni ki, Cənubi Şərqi İspaniya. Northern Brazil, yəni ki, Braziliyanın, şimali Braziliya, yəni Braziliyanın şimal hissəsi. Varsa da artıq artikel lazım deyil. Key point'e diqqət edək. Southern, Cənubi, Northern, şimali, Eastern, şərqi, Western, qərbi sözləri eyni zamanda prepositive adjective kimi çıxış edərək və ya z artikli işlənə bilərlər. Prepositive adjective, yəni ki, sifət kimi işlənirlər. Məsələn, in the cold waters of the Northern Pacific Ocean, there lived a giant. Sakit Okyanın şimalındakı soyuq sularda bir div yaşayırdı. The Northern Pacific Ocean. The Rocky Mountains are in the western part. Rocky dağları başın qərb hissəsindədir. She has a southern accent. She is a southern girl. Baxın, qeyri-müəyyənlik artikel gəldi. Onun cənub aksenti var. Sayıla bilən tək isim gəlir özlərindən sonra. O, cənublu bir qızdır. 16-cı qaydamızı keçmişik biz sizinlə ki, bəzi ölkə, şəhər adları və eyni zamanda adlarında Republic, States, United, Union, Kingdom, Emirates, Federation, Federal sözlər olan ölkələrlə müəyyən izi artikel işlənir. Biz bunları bilirik, amma bəzi ölkə və şəhər adlarını bilmirik. Onları biz bazada öyrənməmişik ki, bəzi şəhər, ümumiyyətlə biz bilirik ki, şəhər və ölkə adları artikeldən işlənmir. Amma istisnalar var. Bir daha deyirəm, testlərimiz istisnaların üzərində qurulur. İstisnaları çox yaxşı bilmək lazım, əzbər bilmək lazımdır. Məsəl üçün, müəllimlər, The Hague, Haqa şəhəri, Z ilə işlənir. İndi demirəm də, The Republic of Turkey, The United States of America, bunları onsuz da bilirik. The Vatican, The Netherlands, The Ukraine, The Czech Republic, The Crimea, The Philippines, The Soviet Union, The Congo, The Sudan. Bax, bunlar sizin nəzərinizə mən burada xüsusi olaraq müəyyənlik artikelini işlənən ölkələri və yaxud şəhərləri göstərmək istəyirəm. The Hague, The Vatican, The Netherlands, The Ukraine, The Czech Republic, The Crimea, The Congo, The Sudan. Dil adları ilə 17-ci qayda. Dil adları ilə language sözü işləndikdə Z artikli, language sözü olmadıqda artikelsiz işlədilir. Bunu biz sizinlə bilirik. What is the English for birləşməsi ilə? Məsələn, what is the English for kitab? Yəni deyir, kitab üçün İngiliscə, yox, kitab üçün İngiliscə nədir? O nə deməkdir? Kitab İngiliscə nədir? What is the English for kitab? The English, düzdür. Burada mən milləti nəzərdə tutub the English demirəm. Burada mən dili nəzərdə tuturum. Amma language sözü də yoxdur ki, Z işlədim. İfadəni yadda saxlayın. What is the English for kitab? Yəni, İngilis dilində kitab necə deyilir? Kitaba nə deyilir? Örnək sualımıza baxaq, müəllimlər. In which of the following sentences contains a grammatical error due to the misuse of the definite article? Deyir ki, aşağıda verilmiş cümlənin hansında
Müəyyənlik artiklın səhv işlədilməsi, qrammatik cəhətdən səhv işlədilməsi var. A variantı. Bu bilirsiniz hansı qaydaya aiddir? Dedim axı, ümumi bir sinifi, mənə elə gəlir o qaydadır. Ümumi bir sinifi ifadə etdikdə ya biz ismi təkdə müəyyənlik artiklından işlədirik, ya da artiklsız cəmdə işlədirik. A variantında the computer must be the greatest invention ever. Kompüter deyil, ən böyük ixtiralardan, gərək ki, ən böyük ixtiralardan, nə vaxt edilmiş ən böyük ixtiralardan biridir. Kompüter təkdə, ümumiyyətlə bütün kompüterləri nəzərdə tutur. Kompüter təkdə işlənib, müəyyənlik artiklından doğru verilibdir. B variantı səhvdir, onu saxlayıram, sonra deyərəm. C variantı, I don't buy the newspaper these days, it's free on the internet. Son günlər deyir, mən qazet almıram, ümumiyyətlə qazet almır. Qazet sayıla bilən tək isimdir. Ümumiyyətlə qazet ifadə eləyir, hansısa xüsusi bir qazeti göstərmir. Təkdə müəyyənlik artiklından işlənməsi həmin bir sinifə aid olduğunu nümunəsidir. Doğrudur. It is free on the internet. İnternetdə deyir, pulsuzdur. The internet həmişə Z ilə işlənir. Burada da hər bir şey doğrudur. D variantına baxaq. The young need to be encouraged and supported in society. Cavanlar deyir, cəmiyyətdə deyir, gərək həvəsləndirirlər və dəstəklənərlər. Bəli, cavanlar the young düzdür. Y variantı. She is going to select the furniture that she needs. Burada artıq bizə xüsusi bir isimdir. Deyir ki, gərək o deyir, ehtiyacı olduğu mebeli seçəcək. Amma B variantına baxın. Burada bu cümləni oxuyun. The woman metabolizes caffeine about 25% faster than men. Qadınlar deyir, kafeini 25% daha tez deməli metaboliz edir. Yəni ki, sinirir nəinki kişilər. Nəyə görə mən buradır? Burada ümumiyyətlə qadın və kişidən söhbət gedir. Ya olmalıydı müəyyənlik artiklından the woman təkdə olmalıydı. Axı ümumi bir sinifə aiddir. Ya da z'siz olmalıydı woman. Həmi müəyyənlik artiklından, həmi ismi cəmdə ümumi bir mənanı ifadə etmir. Artıq burada the woman xüsusi bir hansısa qanunlardan belə nəzərdə tutula bilər. Çünki düzgün anlam vermir. Ya mən ümumiyyətlə bütün qadınlardan danışıramsa da, mən həmin qadın sözünü təkdə müəyyənlik artiklından işlətməliyəm. Ya da artiklsız cəmdə işlətməliyəm. B variantı yanlışdır. 18-ci qaydamız. İnsan adlarından əvvəl foreign title bildirən söz gələrsə Z işlədilir. Yəni ki, onları təyin edən bir başlıq gələrsə. Məsəl üçün, The Emperor Napoleon, İmperator Napoleon. The Tsar Peter, Çar Peter. 19-cu qaydamız. Bir isimlə ümumi anlamda bəhs etdikdə Z işlədilmir. Lakin o isim bəlirli, yəni ki, müəyyən bir anlam daşıyırsa, ümumi yox, müəyyən bir anlam daşıyırsa Z işlədilir. Bunu da bilirik ki, əgər ümumi bir anlam veririksə də Z artiklı işlədilmir. Yox, xüsusi bir anlamdırsa Z artiklı olmalıdır. Məsələn, oil prices will probably rise again next year. Ümumi mənada deyir ki, yəqin ki, gələn il neftin qiyməti yenidən qalxacaq. Ümumiyyətlə neftdən söhbət gedir. Amma change the oil in your car every 3000 miles. Avtomobilinizin yağını hər 3000 mildən bir dəyişdirin. Yağ burada nə mənada? Yəni sizin avtomobilinizin yağı xüsusi bir mənadır. Ona görə də müəyyənlik artiklı işlədilir. 20-ci qaydamız. Breakfast, lunch, dinner, supper kimi sözlər bəlli bir məqsəd üçün təşkil edilibsə Z işlədilir. Bəlli deyilsə Z işlədilir. Bəli, əgər biz xüsusi bir nə bilim, şam yeməyi, nahar, sabah yeməyi xüsusi bir nədən ötürüsə hazırlanmışıqsa da müəyyənlik artiklından işlədilir. Yox, ümumiyyətlə
səhər yeməyindən və yaxud günorta yeməyindən, nahardan söhbət gedirsə, article işləmir. Məsələn, Aynur and I went to the dinner organized by our friends. Aynurla dostlarımızın təşkil etdiyi axşam yeməyinə getdik. Niyəsə dinədir? Çünki dostlarımızın təşkil etdiyi dinədir, nahardır, axşam yeməyidir. Can you join us at the breakfast tomorrow? Sabah səhər yeməyində bizə qatıla bilərsən. Hansı səhər yeməyi? Sabahki səhər yeməyi. Xüsusi bir anlamdır. Müəyyəniz artikel olmalıdır. Amma you cooked that lovely dinner. O gözəl naharı siz bişirdiniz. Sadəcə olaraq nahardan söhbət gedir. The Turks have butter for breakfast. Türklər səhər yeməyində kərə yağı yeyirlər. Sadəcə olaraq ümumiyyətlə səhər yeməyindən söhbət gedir. 21-ci qaydamız. School, university, college, hospital, mosque, church, prison, yəni jail sözləri bina kimi nəzərdə tutulduqda Z işlənir. Aha, burada bir kəlmə ilə yazıblar, amma buna xüsusi bir izah lazımdır müəllimlər. Məktəb, universitet, college, xəstəxana, mosque, məscid, church, kilsə, prison və yaxud jail, həbsxana. Bina kimi nəzərdə tutulduqda Z ilə işlənir. Bu nə deməkdir? Bunun özünün xüsusi bir qaydası var. Əgər biz cümləmizdə məktəb, universitet, olsun kilsə, xəstəxana, həbsxana, yəni burada verilmiş sözləri öz təyinatına görə özləri nədən ötürü istifadə olunduqlarına görə cümləmizdə mənası verirsə də artikel işləmir. Yox, ümumiyyətlə bina kimi nəzərdə tuturuqsa da article Z işlənir. Mən indi bunu sizə burada belə başa salım. I went to the university to meet my old teachers. Deyir, köhnə müəllimlərlə görüşmək üçün universitetə getdim. Burada mən universitetdə oxumuram. Universitet nədən ötürüdür? Təhsil verməkdən ötürü. Onun deməli məqsədi təhsil verməkdir. Universitet nəzərdə tutulub ki, tələbələr orada oxusun. Amma burada mənə oxumaq mənasında mən universitetə getmədim ki, mən ümumiyyətlə universitetin binasına müəllimlərimlə görüşməyə getdim. Ona görə Z artikel işlənib. Amma mən desəydim ki, I went university every morning at 8 o'clock. Mən hər səhər saat 8-də universitetə gedirdim. Burada mən artikel işlətməyəcəm. Hətta belə deyim, when I was a student, I went university at 8 o'clock every morning. Mən tələbə olarkən universitetə hər səhər saat 8-də gedirdim. Görürsünüz, artıq burada bizə anlamdan başa düşülür ki, mən tələbə kimi universitetə təhsil almağa gedirdim. Təhsil almağa gedirdimsə də orada universitetin qarşısında artikel işləmdir. Yox, əgər burada deyir ki, köhnə müəllimlərimdən görüşməyə getmişəm, universitetin binasına getmişəm, təhsil almağa getməmişəm. Və yaxud xəstəxananı nəzərdə tutaq. Biri var, mən deyəm ki, Allah eləməmiş kimi, xalam xəstəxanada xəstə yatır, mən onun yanına gedirəm. Mən xəstəxana. Bax, xalam xəstəxanada yatırsa, my aunt is ill and she is in hospital. Xalam xəstədir və xəstəxana. Baxın, görürsünüz nə deyirəm? Is ill and she is in hospital. Artikel işlətmədim. Xəstədir, xəstəxanadadır. Niyə? Çünki xəstəxana xəstələrə baxır. I go to the hospital. To the hospital. Mən xəstəxanaya gedirəm. Xalamı gör, mən xəstə deyiləm ki, xəstəxanaya. Mən xəstəxanaya bina kimi gedirəm ki, o binada mənim xalam xəstə yatır. Bax, bu mənada, bunun axırını burada izah etməyiblər. Yəqin ki, zero artikeldə izah edərlər. Amma bəri başdan deyirəm ki, bir daha izah edirəm. Sizdə orada cümlələrdə açıqlamalar da olacaq.
Əgər sizdə, bax bu sözlər aiddir, ha? School, university, college, hospital, mosque, church, prison, jail. Elə belə bunların özünün daşıdığı məqsədə görə yox. Bir bina kimi gedirsinizsə də artikel işlənir. Yox, bunların daşıdığı mənasına görə gedirsinizsə artikel işləmir. Məsəl üçün, deyirəm ki, mən müəlliməm, mən məktəbdə işləyirəm. I am a teacher, I work at school. Görürsünüz, at school deyirəm, artikel demirəm. Amma deyirəm ki, bu oğlumun dalınca məktəbə gedirəm. I go to the school for my son. Başa düşdünüz? Bax, bu mənada. 22-ci, bir dəqiqə müəllimlər, üzr istəyirəm. 22-ci qaydaya baxın. 22-ci qaydada bizə deyir ki, insan adları və ya ən artikel aşağıdakı bir neçə şəkildə işlədilə bilər. Bəli, burada biz diqqət olmalıyıq. Bir dəqiqə. Bəli, burada biz ümumiyyətlə biz insan adlarını yalnız keçmişik ki, müəllimlər, müəyyənlik artikeldən işlənir. Nə vaxt? İnsan adlarını yox, soyadlarını hətta. Nə vaxt? Əgər soyad bütöv bir ailəni bildirirsə. Amma bizə burada təzə bir qayda çıxır ki, insan adları Z və ya ən artikli ilə aşağıdakı bir neçə şəkildə işlədilə bilər. Bəli, insan adlarının qarşısında hətta qeyri-müəyyənlik artikli işlədilə bilər. Bunun özünün mənası var. Gəlin baxaq. Hər hansı bir insanın kimliyini və ya danışanın həmin şəxsi tanımağı ilə bağlı qeyri-müəyyənliyi ifadə etmək üçün ən artikl işlədilə bilər. Baxın, deyir ki, Mr. Smith was looking for you this morning. Deyir ki, someone called Mr. Smith was looking for you this morning. Qoy, mən bunu tərcümə edeyim indi Azərbaycan dilində. Başa deyir ki, hansısa bir cənab Smith, tanımıram kimdir o cənab Smith. Artiklı burada onu göstərir ki, o insanı tanımırdım. Elə bildim ki, cənab Smith'dir. Hətta belə deyə bilərəm, bir cənab Smith gəlmişdi, sən axtar, bu səhər sən axtar. Bir cənab Smith bu səhər sən axtarırdı. Yəni, mən bilmirəm o kimdir. Bir dənə bildiyim odur ki, cənab Smith'dir. Soyadını bilirəm, amma ümumiyyətlə də bilmirəm. Məsəl üçün, there is a Johnson in there. Siyahıda deyir, bir Johnson adı var. Yəni, bilmirəm kimdir bu. Bir Johnson adı var. Hansısa bir Johnson'dur, bilmirəm. Bax, bu hallarda deməli, əgər siz tanımırsınız, bilmirsiniz, ifadə etmək istəyirsinizsə, biri, məsəl üçün deyirəm ki, Nəzrin adında biri var idi. Nəzrin adında bir qız gəlmişdi. Bilmirəm axı kimdir. Bircə onu bilirəm ki, adı Nəzrindir. Nəzrin adında, bax bunu deyir, burada da deyir ki, bir cənab Smith kimdirsə də bir cənab Smith sən axtarırdı. Siyahıda kimdirsə də bir Johnson var, Johnson soyadısı var. Bu mənada artıq qeyri-müəyyənlik artikl işlənə bilər soyadlarının, adların qarşısında. Ən artikl hər hansı bir insanın xarakterik özəlliyini ifadə etmək üçün insan adlarından öncə işlənə bilər. Artıq burada demirik, tanımadığımız, xeyr, hər tanıdığımız bir insandır, onun özəlliyini göstərmək üçün. Məsəl üçün, he was an Einstein of his time. Deyir, o zamanının Einstein. Einstein kimdir? Dahidir. Kiminsə də mən Einstein oxşadıram ki, o da öz zamanının bir Einsteinidir. Bax, bu mənada. Sonra, hər hansı bir insanın, bu, hər hansı bir istehsalçı şirkətində ola bilər, xüsusi bir sənət əsərinə diqqət çəkmək və yaxud istinad etmək istədiyimiz zaman ən artikl işlədilə bilər. Məsəl üçün, he bought a Picasso at Sotheby's in 1970. O deyir, bir Picasso aldı 1970-ci ildə Sotheby'da. Picasso tanınmış dahi bir rəssamdır. Burada Picasso mənasını onu verir ki, hansısa Picasso'nun bir əsərini alıbdır. Bax, o mənada.
və yaxud da ki, write and tell her to hire a Mercedes. Ona yaz deyir və ona de ki, bir Mercedes deyir kiraya götürsün. It looks like a Van Gogh, but I've never seen it before. O deyir Van Gogh'u elə bir Van Gogh'dur. Van Gogh da dahi bir rəssamdır. O deyir elə bilginən ki, bir Van Gogh kimidir. Amma mən onu heç vaxt əvvəllər görməmişdim. Sonra bəhsi keçən insanı tanımadığımız zaman an article işlədə bilər. Tanımadığımız burada da there is a Dr. Emily on the phone. Deyir ki, telefonda bir Dr. Emily var. Emily zəng eləyən hansısa doktor bir Emily'dir. Tanımıram, heç vaxt onun haqqında eşitməmişəm. Deyir ki, bir Dr. Emily'dir. Hər hansı bir insanın fərdi bacarıq və yaxud xüsusi keyfiyyətlərinə diqqət çəkmək istədiyimiz zaman ya an article ya da ümumiyyətlə ya an article işlədirik, ya ümumiyyətlə article işlətmirik. Məsəl üçün, Majid plays tennis well, but he will never be ya Roger Federer ya da Roger Federer. Majid deyir, yaxşı tenis oynayır. Amma o heç vaxt deyir Roger Federer olmayacaq. Roger Federer məşhur tenisçidir də. Həm deyə bilərik Roger Federer və yaxud da ki, eləcə Roger Federer. He is not Lionel Messi or Ronaldo and never will be. Ədə işlədə bilərik, bənzədirik də. Bənzətmə etmək istəyirik. Baxın, görün nədir qaydada. Hər hansı bir insanın fərdi bacarıq və yaxud xüsusi keyfiyyətlərinə diqqət çəkmək istədiyimiz zaman işlədə də bilərik, işlətməyə də bilərik qeyri-müəyyən ad. Yəni, işlənməsi səhv olmaz müəllimlər. Certain sifət kimi insan adlarından öncə işləndikdə bəlli bir şəxs anlamı ifadə edir. An article insan adlarından öncə certain anlamında işlənə bilər. Məsəl üçün, he was engaged to be married to a Miss Smith. O deyir, Miss Smith ilə evlənmək üçün nişanlanmışdı. Miss Smith nə deyir burada? Bu nə deməkdir? Yəni ki, dəqiq bilirik hansı Miss Smith'dir, certain. Bəhsi keçən şəxsin bəlli bir ailənin üzvü olduğunu ifadə etmək üçün. I have always wondered if Arthur was really a Burton. Burton ailədir. Deyir, həmişə deyir, maraqlanırdım ki, Arthur deyir, həqiqətən Burtonlardandır. Yəni, Burton ailəsindəndir. A Burton. Alexander Mogilev comes from the Benoist and like a Benoist is very talented. Alexander Mogilev deyir, Benoistlərdəndir. Və Benoistlər kimi tanınmışdılar da, istedadlıdırlar. Çox istedadlıdır. Kiminsə başqa birinə bənzəndiyini birlikdə. I felt like a Ronaldo during a football match. Mən deyir, Ronaldo kimi hiss etdim deyə futbol yarışı zamanı. She felt like an angel on the stage. O deyir, özünü səhnədə Adel kimi hiss eləyirdi. Məşhurdur, Ronaldo məşhurdur, Adel məşhurdur. Yəni, bənzətmə vaxtı həmin o soyadlarını qeyri-müəyyənlik artiklı ilə işlədə bilirik. Vurğulamaq istədiyimiz şəxsin bu adla tanınan ən məşhur insan olduğunu bildirmək istədikdə Z işlədilir və Z kimi vurğulanaraq tələffüz edir. Deyir, do you mean the Neil Armstrong or someone else? Deyir, siz həmin deyir, Neil Armstrongu nəzərdə tutursunuz, yoxsa başqa kimisə? Həmin the Neil Armstrong. I met Jack Rowling, you mean the Jack Rowling? Sən deyir, həmin Jack Rowling'i nəzərdə tutursan, Harry Potter kitabını yazan. İnsan adları sifətlə, participle to, prepositional phrase ilə təsvir edildiyi və yaxud başqa bir isimlə insanın məhz sənətini vurğulamaq istədiyimiz zaman müəyyənlik artikl işlədilir. Görün nə deyir? İnsan adları sifətlə, participle to, yəni keçmiş zaman feili sifətlə, prepositional phrase sözönlü birləşmə ilə təsvir edildiyi və yaxud başqa bir isimlə insanın məhz sənətini vurğulamaq istədiyimiz zaman
müəyyənlik z article işlədir. Deyir, the late Mr. Jones was a very nice person. The late, baxın, sifətlə ifadə olunur. The great Sultan Mehmed the Conqueror conquered the city. The shocked Anne rapidly lost herself. Şoka düşmüş Anne. She was not the Mary of his youth. O deyir, cavanlıqdakı Mary deyil, yəni həmin Mary deyil. The artist Bəhlulzadə, rəssam Bəhlulzadə. The famous Austrian composer Mozart, məşhur Avstriyalı bəstəkar Mozart. Eyni ada malik iki insan olduğunda hansını nəzərdə tutduğumuzu dəqiq bildirmək üçün z işlədilir. Lakin hər hansı tanımadığımız birini vurğulamaq istədiyimiz zaman an article işlənir. Bunu bayaqda dedik. That's not the Stephen Fraser I went to school with. Deyir, mən məktəbə, bu deyir, mən məktəbə getdiyim Stephen Fraser deyir. Yəni, sən tanıdığın həmin o Stephen Fraser deyil, başqasıdır. Burada sən də tanıyırsan, mən də tanıyıram. Amma there was a Stephen Fraser in my class. Sinifimdə hansısa bir Stephen Fraser var. Yəni, nə sən tanımırsan, nə mən tanımıram. Adınca bilirik ki, hansısa bir Stephen Fraser. Belə müəllimlər, mənə elə gəlir ki, bu qədər bu dərs üçün kifayət edər. Çünki öyrəniləcək çox şeylər var. Əzbər oxun öyrəniləcəkdə çox ifadələr var. Bunların hamısı sizin qarşınıza sınaqlarda, testlərdə çıxa bilər.